Bugünləri Bolqarıstanın paytaxtı Sofiyaya gəlmişəm. Sizə mərkəzi küçəni göstərmək istəyirəm. Vitaşı adlanır. Bizim Tarkova kimi də hər iki tərəfdə restoranlar var, mağazalar yerləşir. Məsəl üçün bu rafini çox bəyənirəm. Burada yemək yiyə bilərsiniz. Çox dadlıdır ümumiyyətlə yeməkləri. Bir də orada Alfredo dondurmaları var. Çox məsləhətlidir. Mütləq gəldikdə bura o dondurmaların dadına baxın. Ümumilikdə isə küçənin yəni o başında kilisə yerləşir. Orada gedə bilərsiniz. Giriş ödənişsizdir. Belə getdikdə isə düz istiqamətdə NDK-ya çıxacaqsınız. Yəni Bolqarlar ümumiyyətlə restoranlarda oturmağı çox sevirlər yəni. Ona görə də bu gün saat hal-hazırda 6-ya qalıb 20 dəqiqə və hər kəs gördüyünüz kimi restoranlardadır və bazar günüdür deyə hər kəs şəhərdədir. Hal-hazırda Sofiyada NDK-nın qarşısındayım. NDK Nasional Nedvaretna Kulturata, yəni Milli Mədəniyyət Sarayının qarşısındayım. Bura çox gözəldir. Yəni çox qəşəng fontan var burada. Sarayın özü isə buradadır. Bu sarayın özüdür. Burada konsertlər olur, sərgilər olur. Yəni müxtəlif tədbirlər, böyük miqyaslı tədbirlər burada reallaşır. Hətta bir ay öncə Lara Fabianın, səhv eləmirəmsə, burada konserti oldu. Eyni zamanda qış aylarında Enrique Iglesias gəlmişdi. Belə yəni çox gözəl fontanlar var. Bolqarlar ümumiyyətlə çöldə, parkda, belə gözəl havada vaxt keçirməyi sevirlər. Və bir az günəş çıxan kimi hər biri yəni parka çıxır, gəzməyə çıxır gördüyünüz kimi. Hal-hazırda Aleksandr Nevski kilsəsinin qarşısındayım. Və burada belə tədbir var. Tədbir də son zəngi qeyd edən tələbələrdir. Məktəbi bitirdiklərinə görə bura gəliblər. Və Bolqarıstanda məktəbi bitirdiyin zaman çox təmtəraqlı şəkildə qeyd edirsən, görürsünüz. Arxada bəyaz qlimvagin, limuzin, xanımlar belə gecə geyimlərində və s. Yəni çox təmtəraqlı şəkildə qeyd edirlər son zəngi. Sofiyada məşhur klublardan biri olan bibliotekanın açıq hava partisindəyəm. Parti parkda reallaşdırılır. Yəni burada insanlara giriş azadıdır və gördüyünüz kimi ətrafda insanlar öz içkilərini, yeməklərini gətiriblər. Qazon üzərində rahatlıqla oturublar və buradakı musiqidən və bu havadan zövq alırlar. Hətta ətrafda müxtəlif aksesuarlar satırlar, əşyalar satırlar. Bir də əsas məsələ onu qeyd edim ki, burada o qədər gözəl bu hava var ki, insanlar çox rahatdır. Heç kəs bir-birini narahat eləmir. Əsasən də heç kəs baxışları ilə, sözləri ilə, yəni xanımları əsasən də kəsmir, doğramır, yəni narahat eləmir. Hər kəs öz işi ilə məşğuldur, hər kəs burada zövq almağa gəlib, dincəlməyə gəlib. Bizim də belə partiləri reallaşdırsalar Bakıda çox gözəl olar.